Salam Əhməd, yuxanızı əzizləmiz. Masazır qəsəbəsi Qəsrəmtəkə yaşayış kompleksində yeni mənzilimi satışa çıxıb. Mənzil 14 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Gərçən yataq otağı. Belə bir geniş bir dəhlizi var. Sanitar qapışağı. Kladovka. Mənzilimizin belə bir geniş mətbəxi var. Təmirdən sonra yaşayış olmuyor. Xatırladım ki, qazlı binadır. Çox gözəl mənzərəsi var. İndi mənzərəni göstərəcəm sizə. Birbaşa düz yana baxır. Gördüyünüz kimi. Əsas ana yolun kənarında yerləşir binamız. Hörmətli izləyicilərimiz. Mənzilimizin ümumi sahəsi 64 kvadrat metrdir. 14 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Qazlı binadır. İki lifti yerləşir. Abunə olmağı unutmayın.